Ağcabədi rayonunda payızlıq taxıl səpini davam etdirilir. Noyabrın əvvəlinə olan məlumata əsasən rayon ərazisində artıq 5762 hektar sahədə buğda, 4669 hektar sahədə arpa, 2330 hektarda isə yaşıl yem üçün səpin aparılıb. Hazırda gün ərzində 200-250 hektar sahəyə toxum səpən fermerlər səpin prosesini qısa müddətdə başa çatdırmaq üçün bütün qüvvələrini sərf edir. Əsasən qırmızı gül, mirov 2, fatimə, qron kimi buğda sortlarına üstünlük verən əkinçilər Agrolizing Açıq Səhmdar Cəmiyyəti tərəfindən bütün lazımi aqreqatlarla təmin olunub. Keçən 3 hektar buğda əkmişdim, hər hektardan 45 sentner götürmüşdüm, bu ildə 4 hektar əkirəm. Hal-hazırda sahələrdə səpin, suvarma, axlama və digər agrotexniki tədbirlər yerinə yetirilir. Fermerlərimiz demək olar ki, bütün toxumla, kübreylə, pestisitlərlə təmin olunmuşdur. Yüksək reproduksiyalı, sertifikatlı toxumlardan istifadə olunur. Toxumlar fungisitlərlə dərmanlanılır və sahələrə səpilir. Qeyd edək ki, Ağcabədidə taxılçılıq əsas təsarifat sahələrindən biri hesab olunur. Fermerlər təsarifatın bu sahəsinə böyük maraq göstərdiyindən rayonda taxıl istehsalı ilbəil artır. Belə ki, Ağcabədidə ötən ilin payızında 28324 hektar sahədə taxıl əkilib. Bu il həmin taxıl sahələrindən 105494 ton məhsul əldə olunub. Hər hektarın məhsuldarlığı 37,3 sentner təşkil edib. Qazanılmış uğurlardan ruhlanan və əkin sahələrini genişləndirən fermerlər növbəti ildə məhsuldarlığın daha çox olacağını proqnozlaşdırır.